Bura 20 yanvar metro stasiyasının yaxınlığıdır. Hər gün xeyli insan burada Masazır, Xırdalan və Sumqayıta getmək istəyir. Amma bu onlar üçün heç də asan olmur. Bu ərazi insansıqlığı, səs-küyü, natəmizliyi və saymaqla bitməyən bir çox dırnaqarası özəllikləri ilə Bakıdan çox köhnə Hind filmlərində gördüyümüz Bombeyi xatırladır. Amma Bombey şəhəri 1995-ci ildə adını dəyişib, nisbətən abadlaşıb Mumbai oldu. 20 yanvar dairəsi və Şamaxinka adlanan ərazi isə illərdir öz atmosferindədir. 1 manatlıq dönərlər küçəsi, lotereya satanlar prospekti, taksi sürücülərinin performans səhnəsi olan bu areal elə bil ki, Bakının tam fərqli hissəsidir. İctimai nəqliyyat problemi buranın çarəsi tapılmayan dərdidir. Avtobus Buzların gec gəlməsinə görə insanlar dayanacaqda xeyli gözləyirlər. Nəhayət, dayanacağa sərnişinlərin həsrətlə gözlədiyi bir avtobus gəlib çıxır. Ancaq onda da avtobusun içində o qədər sərnişin olur ki, minə bilənə əhsən düşür. Minə bilməyənlər isə yenə bir o qədər də növbəti avtobusun gəlişini gözləməli olurlar. İctimai nəqliyyat vasitələrini gözləməyə hövsələsi çatmayanlar isə alternativ yola, manatlıq taksilərə üz tuturlar. Bu taksilərin də qiyməti tıxacın dərəcəsindən və havadan asılı olaraq 1-2 manat arasında dəyişir. Düzdür, bu qismən nəqliyyat problemini aradan qaldırsa da, amma sürücülərin növbəti reysə çatması üçün təhlükəli idarə etməsi qəzalara səbəb olur. Üstəlik də sərnişin yığana qədər yolu kəsirlər. Profiko ilə bağlıdır bunun hamısı. Amma gec-gel mənə gec deyil, hamısının öz qrafiki var, hamısı da öz xəttindən işləyir. Profikalar çox olur, avtobuslar arasında interval çoxdur, gec-gec gəlirlər. Yarım saat gözləyirəm 13-ü. Elə olur 40 dəqiqə gözləyirəm. Yəni gec gəlir. Bir marşrut buraxmırlar, 525-dir. Mən oradan çıxmağın dərdindən gəlmişəm, bura buradan minəm ki, evimə gedib saat 10-11-ə çatıram. Minəndə minirəm, minməyəndə bilmirəm. Baxır günə də, elə günlər olur ki, minmək olmur. Taksilərə minib gedirəm. Manatlı taksilər deyil, belə bir şeylər var, onlara minib gedirəm. Rohqa vaxtı 2 manatdır, belə normalda probka olmayanda gün orta çağları 1 manata gedirik. Gəlmək də həmçin. Sözü gedən yolun hər iki istiqamətində bu yaxınlarda avtobus zolağı çəkildi. Zolağın çəkilməsində məqsəd insanların ictimai nəqliyyat vasitələri ilə rahat hərəkətini təmin etmək idi. Lakin bu da yolun dərdinə dərman olmadı. Yaxşı olardı ki, yol enlənərdi. O yol eni, zolağın eni artdıqdan sonra avtobus üçün ayrılmış xətlər tətbiq olunurdu və bu halda qismən də olsa bu yükün yüklüyünün qarşısını almaq olardı. O ki, halda avtomobillərin, avtobusların intervalına bu mütləq olaraq bu xəttə buraxılan avtomobillərin nəqliyyat vasitələrinin ilk öncə saz vəziyyətə gətirilməsi və ondan sonra da intervalın qısaldılması göstərilməlidir. Yolda sıxlığın yaranmasının səbəblərindən biri də digər avtomobillərin avtobus dayanacağında ikinci, hətta bəzən üçüncü zolaqda saxlamasıdır. Bununla bağlı bir neçə dəfə reydlər keçirilib. Düzdür, taksi fəaliyyətində məşğul olan sürücülər narazılıqlarını bildirir və s. və ilaxır. Başa düşürəm, hamı qazanc qazanmaq istəyir və s. və ilaxır. Amma bu demək deyil ki, mən istədiyim yerdə nəqliyyat vasitəsi saxlamalıyam. Müəyyən ayrılmış yerlər. Oradan kənara çıxdıqda avtobuslar üçün yol daralır, avtobusun uzunu, eni, üstəgəl ikinci zolaqda dayandıqda bu mütləq və mütləq daralma effektinə gəlib çıxır və nəticə itibarilə yolda sıxlıq və tıxac ələxsus da günün pik saatlarda qaçılmaz bir vəziyyətə gətirib çıxardır. Nəqliyyat eksperti sözü gedən problemlərin həllini Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən bu yolda hərəkət edən avtomobillərin sayının artırılması və onlar arasındakı intervalın azaldılmasında görür. Adı çəkilən qurum isə Bakı-Sumqayıt yolundakı avtobusların hərəkətində gecikmələrin müşahidə olunduğunu etiraf edir. Avtobusların gecikməsi günün pik saatlarında nəqliyyat vasitələrinin sıxlığı ilə əlaqələndirilir. Günün pik saatlarında paytaxtın müxtəlif küçə və prospektlərində nəqliyyat vasitələrinin sıxlığı səbəbindən Bakı-Sumqayıt istiqaməti üzrə hərəkət edən avtobusların qrafikində gecikmələr müşahidə olunur. İctimai nəqliyyat hərəkət cədvəlinə uyğun fəaliyyət göstərir, onun tıxacda qalması və ləngiməsi bütün xətt boyunca intervalların pozulmasına gətirib çıxarır. Qeyd edək ki, avtobus üstünlüyünün təmin edilməsi məhz tıxac olan küçələrdə lazımdır. Eyni zamanda avtobus üstünlüyünün təmin edilməsi küçənin daşınan əhali sayına görə buraxılış qabiliyyətini artırır. Qeyd olunub ki, sözü gedən yol sahəsində
üzərindən 37 müntəzəm marşrut xətti üzrə 1800 dəfədən çox avtobus keçir. Bununla 140 minə yaxın ictimai nəqliyyat istifadəçisinin daşınmasını təmin etmək mümkündür. Lakin sərnişinləri rəqəmlər maraqlandırmır. Onlar işdən yorğun çıxıb bir də yolda yorulmaq yox, rahat şəkildə evinə gedib çatmaq istəyir. Bakı-Sumqayıt yolunun mənzərəsi isə göz qabağındadır. 20 yanvar metro stansiyası yaxınlığından keçən hissəni də bu yolun kulminasiya nöqtəsi adlandırmaq olar. Xatırladaq ki, Şamaxınka və 20 yanvar dairəsi adlanan ərazi Bakının şimal qapısı sayılır. Amma yolların dırnaqarası butulka effekti ilə daralması bu yoldan istifadəni daim çətinləşdirir. Tıxac bu yol üçün demək olar ki, ənənəvi hal alıb. Artıq illərdir ki, Bakı-Sumqayıt yolunu tıxacsız təsəvvür etmək mümkün deyil. Amma bu yol üçün ayrılan pulları fikirləşəndə necə gözəl və enli yol təsəvvür etmək o qədər də yox, mümkün deyil təsəvvür etmək. Orxan Aslan, Arif Əliyev, APA TV. Yadır şey diyen yok. Sesa bak hele. Yadır şey diyen yok.